Salam əziz izləyicilərim. Hər birinizi salamlayıram. Hər birinizin bayramınızı təbrik edirəm. Sizin üçün bugün bayram süfrələrinizə yaraşacaq gözəl bir resep paylaşmaq istəyirəm. Bunun üçün bizə lazım olan ərzaqlarımız 2 stəkan süd, 2 yumurta, çay qaşığının ucunda çayını soda, yarım çay qaşığı duz, 8 xörək qaşığı un lazım. Bir də 400 qram toyuq ciyəri və quzu ciyəri. Bu bizim xəmirimiz üçündür. İçilik üçün isə 200 qram çəkilmiş toyuq əti, 200 qram yer kökü, 200 qram çəkilmiş qoz, bir də mayonez. İlk öncə içliyimizi hazırlayaq. Tavaya 2-3 xörək qaşığı zeytinyağı əlavə edirik. Ətimizi də əlavə edib qızardırıq. Qızaran ətimizin üzərinə istiot duz əlavə edirik zövqünə görə və üzərinə rəndələnmiş yer kökünü əlavə edib hər ikisini birlikdə qızardırıq. Hər ikisi tam qızarana kimi qızardırıq. Sonra çəkilmiş qozun üzərinə 3 xörək qaşığı mayonez əlavə edib qarışdırırıq. Bu qayda ilə yer kökünün də üzərinə, yer kökü və ət qızartmasının da üzərinə 2 xörək qaşığı mayonez əlavə edib qarışdırırıq. Artıq hər iki qarışığımız hazırdır, hər iki içliyimiz hazırdır. Keçək xəmirimizi hazırlamağa. Bunun üçün qaba 2 yumurta və biraz duz əlavə edib yaxşı da çalırıq. Çaldığımız yumurta duz qarışımının üzərinə südümüzün yarısını əlavə edirik. Bu üçlüyü birlikdə qarışdırırıq. Südü, yumurtanı bir-birinə yaxşı qarışdırdıqdan sonra üzərinə 8 xörək qaşığı un əlavə edirik. Yaxşıca qarışdırırıq, içərisində topacaqlar qalmamaq şərti ilə. Tam açılana kimi qarışdırırıq və qarışdırdıqdan sonra qalan südümüzü də əlavə edirik. Belə bir məhlul alınır və üzərinə çayını, sodanı və 2 qörək qaşığı duru yağ əlavə edirik. Bilinçiklərimiz yumşaq alınsın deyə. Sonra üzərinə həmin qarışığın üzərinə çəkilmiş blenderdən keçirdiyimiz ciyərimizi əlavə edirik. Zövqə görə duz istiyi otururuq. Yaxşıca qarışdırırıq və belə bir məhlul alınır. Bilinçimizin xəmiri hazırdır. Tavamızı yaxşı qızdırırıq. İçərisini az bir duru yağla yağlayırıq. Bilinçimizi tavaya əlavə edirik, tökürük və hər iki üzünü bişiririk. Birini də görsədim, yəni bu formada tökürük, bilinçik xəmirlər kimi və hər iki üzünü bişiririk. Artıq xəmirlərimiz hazırdır. Üzərinə mayonez çəkirik.
Qoz qarışımından və yer kökü ət qızartmasından üzərinə qoyub içliyi yerləşdirib bu formada bükürük. Hamar üzü üstə düşməlidir. Birini də göstərirəm. Bu formada bükürük. İçliyi yerləşdirdikdən sonra tam hamısını içini yerləşdirdik. Bu formada oldular. 14 dənə bilinçik alındı. Nahamar tərəflərini kəsirik. Səliqəyə salırıq. Və iki hissəyə bölürük. Bu da bizim bugünkü reseptimiz.